Salam izleyicilerimize, başlayıb kanalın izleyicileri Xətay rayonundan salamlayıram. Şah İsmail Xətay metrosunun yanında 5 dəqiqəlik maksimum piyada məsafədə 14 mərtəbəli binanın 13-cü mərtəbəsidir. Yəni üstündə bir mərtəbə tam yaşayışlı lift 14-cü mərtəbəyə qalxır. 143 kvadrat 4 otaqlı mənzildir, yeni təmirli mənzil və təmirdən sonra yaşayış olunuyor. 10 otağından başladım. Pullarımız bambuk, hazırlaqlı bambuk parketdir. Qonaq otağımızın ölçüsü möhtəşəmdir. 3 yataq otağımız var, bir də mətbəximiz. Lüstr, patolog işləmələrində var. Spotlarımız, gözəl buralarımız, twistentin yeri, mərmər effekti panellərdən istifadə olunub, Panasonic elektrik qutularından istifadə olunub, pərdələr tam asılı vəziyyətdə və kondisionerlərin bütün xətləri tam atılıb. Masa üçün burada nəzərdə yer qoyulub, yəni masanın yeri buradır, pəncərənin ağzı. Yarı vitraj pəncərələrdir, üstündə üçlü lüstrumuz çox gözəl görsənir. New Classic təmirdir, lepkaları görürsünüz, araları güzgü effektli kantlarla işlənib. Bu da mənzilə işıqlı və zövq qatıb, təşəmdir. İkili qapımız var, qapılar maşın kaskası işlənmiş qapılardır, keyfiyyətli və magnet uçqalarına kimi hamısı keyfiyyətli qoyulub. Gəlin hol sistəmizə. Deməli, bu binada, bilmiyim, siqmətli binadır, giriş qapılarını dəyişməyə şirkət icazə vermir. Bahalı keyfiyyətli özləri giriş qapıları qoyublar və orijinal da yerində qalıb. Girən kimi, qardrob otağı, ümumi sanzelimiz, bir yataq otağımız, ona otağını gördünüz, mətbəx və iki yataq otağı da buradadır. Mətbəxə bir ucudan gəzəyimizi qonaq otağını göstərmişəm. Daxil olduq mətbəxə. Lazer kəsim qranitlər pol sistəmizdə burada davam edir. Pollar isti pol, mətbəx mebelimiz tam quraşdırılıb, üstü tökmə mərmər, sinəli mərmər, qaz peçi, aspirator və ikili burada moyka nəzərdə tutulub və mətbəximizdən eyvanda da çıxışımız var. Qaz tam verilib, bina qazlı binadır, yaxın vaxtda da qısa veriləcək. Mətbəximizdə də kondisionerlərin bütün xətləri tam olaraq hamısı atılıb. Mətbəxtdə damofon sistemi də qoyulub əlavə, xanımlarımız buradan qapını aça bilərlər. Yəni, hol sitəsinə gedmək lazım deyil. Davam edəyək gəzəyimizi. Deməli, bu bir yataq otağımız, uşaq yataq otağı kimi istifadə edə bilərsiniz. Patolog işləmələrində var spotlar, gözəl lüstrumuz. Lüstrun gözəlliyini göstərək, fərqli lüstru qoyublar. Gözəldir. Və pərdələr tam asılı vəziyyətdə, buradan da eyvana çıxışımız var. Deməli, ikinci yataq otağımız, burada da lüstr, otlar, qızılı kantlar, hava işləmələrdir, New Classic təmirimiz, mərmər effektli. Yenə də panellərdən istifadə olunur, çox gözəl görsənir. Pərdə öz yerində, burada da yarı vitraj pəncərələr. İsti sistemimiz kombidir, bütün otaqlarda da pəncərələrin altında radiatorlar qoyulub, bütün otaqlarda da pollar bambuk parketdir. Davam edəyək gəzəyimizi. Bu texniki otağımızdır, qardrob otağı kimi də istifadə edə bilərsiniz, şkafları özünüz yığacaqsınız. Artıq 5 dəfə oranı göstərməyək. Bu ümumi sanzelimiz, bir hamam otağı da yataq otağının içərisində var. Əlanov qranitlər, onlar burada da siz. Stipol, əl yumağa yer, arxası gizli işıqla güzgümüz, unitaz, divariti, duş qabin, divariti yenə də duş aksesuarları, hamısı ideal qurulub. Havalandırma sisteminə kimi, spotlarına kimi, hamısı keyfiyyətlidir. Və daxil olduq əsas yataq otağımıza. Hamam otağı da var içində, valideyn otağı kimi istifadə edə olar. Deməli, burada da lüstr. Spotlar, taxtın yeri, taxt üstü, buralar, kondisionerlərin xətləri, buradan da əlavə eyvana çıxışımız var. Mənzilimiz, belə deyim, yarı yel çəkən mənzildir. Otaqlar hamısı baxır gün çıxana, bir bu spaynı baxır, deməli, şimal tərəfə. Buradan da eyvanımız var, yəni gəlib əyəni baxır. Getirdiyiniz zaman tam görəcəksiniz. Və burada da əsas spaynımızın sanuzeli, hamam otağı. İndə fərqində əl yumaqdan belə bir moydada qoyulub burada güzgüsü, divariti, unitaz, duş kabin,
genişliği əladır yani. Duvar içi çok suarları hamısı düzgün koyulub. Ve değerli izleyiciler, sonunda ümumi məlumat verim sizə. Xətay metrosunun yanında, yani Şah İsmail Xətay metrosunun yanında 14 mərtəbəli binanın 13-cü mərtəbəsində 143 kvadrat 4 otaqlı mənzilimizdir. Satışa çıxıb start olarak qiyməti 368 min manatdır. Real alıcılara əlbəttə ki, indirim olacaq. Gəlin ev sahibi ilə sizi görüşdürüm. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.